həmin ailəndə əgər sənin sözünü oğl adına həyat yollaşına keçmişsə sən hansı haqqla Hansab TV televiziyanın rəhbərinə deyə bilərsən ki, tamaşaçı olaraq o nəyi göstərirsiz bunu? Dövlət təbii ki, tənzimləyir, müəyyən qurumlar var, proseslərə müdaxilə edir. Ay mənim əziz tamaşaçı bacım və qardaşım, tamam anam, siz futbola baxırsınız. Sizin işiniz əl çalmaqdır. Gol olanda qışqırmaqdır. Amma daha girib oyunçunu dəyişə bilməzsiniz. Hakimənin əlindən fitə alıb çala bilməzsiniz. Qapıcını qovub yerində dura bilməzsiniz. Tamaşaçısızsa, tamaşaçı yerinizdə oturun.